Qubadlı rayon ərazisində Dövlət Sərhəd Xidmətinin yeni hərbi hissə kompleksi xidməti istifadəyə verilib. Hərbi hissədə qərargaha xidməti və inzibati otaqlara, zabit heyəti üçün yaşayış evlərinə, əskər yataqxanasına, yeməkxanaya, döyüş texnikasına və silah-sursatlara baxışdan sonra Qubadlı əlahiddə sərhəd diviziyasının rəhbər heyətinin iştirakı ilə xidməti müşavirə keçirilib. Verilən tapşırıqların icra vəziyyəti, xidməti ərazidə mövcud olan əməliyyat şəraiti və görülən tədbirlər haqqında vəzifəli şəxslərin məruzələri dinlənilib. Dövlət sərhədinin müdafiəsi və mühafizəsi istiqamətində həyata keçirilən tədbirlər yüksək qiymətləndirilib. Hərbi hissə və bölmələrin döyüş hazırlığının daha da yüksəldilməsi və şəxsi heyətin təhlükəsizliyinin təmin edilməsi üzrə görülən işlər yoxlanılıb. Sərhəd döyüş məntəqələrində xidmət aparan sərhədçilərlə görüş keçirilib. Hərbi qulluqçuların xidməti döyüş və məişət şəraitinə baxış keçirilib.